Salam Mümtaz. İstanbul'da Vahdettin Köşkü'nde Türkiye ve Ukrayna Prezidenti'nin ikili görüşü geçirildi. Hazırda heyetler arası görüş geçirildi. Görüşlerde esasen Rusya-Ukrayna muharebesiyle bağlı son hadiseler iyulun 17'sinde müddeti başa çatacak tahıl dəhlizi sazişi ve iki ölkə arasında münasibetler müzakirə olunur. Recep Tayyip Erdoğan'ın bu danışlardan sonra Rusya Prezidenti ile görüşeceği de bildirilir yeri gelmişken. Rusya-Ukrayna müharibəsi dövründə Türkiyə Prezidenti hər iki ölkənin dövlət başçısı ilə ən çox görüşən liderdir. Bütün danışıqlarda əsas gündəm sülh üçün hansı adımların atıla biləcəyi ilə bağlı olubdur. Ekspertlər hesab edir ki, Türkiyə Prezidentinin böhran ilk günündən eskalasiyanın qarşısını almaq üçün bütün səviyyələrdə göstərdiyi səylərinin hər iki tərəfin hüquq və qanunlarını qoruyan ədalətli mövqe nümayiş etdirməsinin nəticəsidir ki, Türkiyə həm Rusiya, həm də Ukrayna ilə danışıqlar apara bilən yeganə NATO üzvü olmağı bacarıbdır. İki ölkənin nümayəndə heyəti ilə İstanbulda Donbas sarayında görüşməsi də Türkiyə etimad əlaməti kimi şərh edilir. Məhz bu danışıqlardan sonra Ukrayna Türkiyənin qarant ölkələr sırasında olmasını istəyibdir. Ən böyük uğur isə Türkiyənin rolu ilə yaradılan taxıl dəhlizidir. Rusiya, Türkiyə, Ukrayna və BMT nümayəndələri tərəfindən 2022-ci il iyulun 22-sində İstanbulda imzalanan taxıl sazişi Odessa daxil olmaqla üst limandan Ukrayna taxılının ərzaq və gübrələrinin Qara dəniz vasitəsilə ixracını nəzər tutur. İndiyədək bu saziş əsasında 32 milyon tondan çox Ukrayna taxılı ixrac olunubdur. Bundan başqa Türkiyənin ev sahibliyi ilə Ankara'da Rusiya və Ukrayna ambusmanlarının görüşü keçirilibdir. Görüş zamanı humanitar problemlərin həlli, əsir mübadiləsi, yaraların və itkin düşmüş şəxslərin vəziyyəti kimi mühüm məsələ müzakirə olunmuşdur. Beləliklə, Türkiyə müharibə zamanı digər mühüm problem olan əsir mübadiləsinin də bir yana qalmamışdı. Prezident Erdoğan'ın müharibə aparan iki ölkənin lideri ilə görüşləri nəticəsində əsir mübadiləsi baş tutubdu. Həmçinin Türkiyə və Ukraynanın birinci xanımların görüşü nəticəsində Ukraynadakı uşaq evlərində yaşayan uşaqların və onlara baxanların sağ salamat Türkiyə gətirməsi təmin edilibdir. Beləliklə, Türkiyə xarici siyasətində regional və qlobal sülhün və təhlükəsizliyin qorunub saxlanmasını və inkişaf etdirilməsini ön planda tutur. İstanbuldan çatacaqlarım bu qədər. Mümtaz, söz təkrar sizdədir.